Gördüğünüz bu ərazi Bakı şəhərinin Mərdəkan qəsəbəsidir. 5 mərtəbəli yaşayış binası olanlar ərazi. Və Əzizbəyov rayon məhkəməsindən təxminən bir 50 metr aralıdadır. Burada görürsünüz 5 mərtəbəli yaşayış binaları. Deməli, burada bugün mart ayının 7-sidir. Təxminən 2 gün bundan əvvəl 3 dənə ağacı, 3 dənə ağacı, özü yaşıl ağacları kəsiblər, güya buduyublar. Binanın qabağında bu ağacdır bu. Bu da üçüncü ağac. Üçüncü ağac. Təhlükəsi olmayan ağaclar idi. Bax, təhlükəsi olmayan ağaclar. Nəyi pisdir ki? Yaşıllıqdır da. Qabağında var binadır. Yəni ki, yay mövsümü ərəfəsində insanlar bu ağacların altında oturardılar, dayanıb söhbət edərdilər. Fikir verin. Buduyublar. Yəni xırdı budaqların kəsiblər, xırdı budaqların kəsiblər. Xırdı budaqların kəsiblər. Biraz aparıb tullayıblar. Hələ biraz qalıb. Bir neçə maşın. Görürsünüz, xırdı budaqlardır. Xırdı budaqlardır. Əfsuslar olsun, küçəni dəqiq bilmirəm. Yaşadığım ərazidir. Görürsünüz, ağacı nə günə qoyublar. Yəqin ki, bu ağaclar, görürsünüz nə gözəl ağaclar idi. Əyilməyib, normal ağaclardır. Yəqin bu ağaclar da bir neçə gündən sonra ya kökündən kəsiləcək, ya da çıxarılacaq. Yəqin ki, çünki biz belə şeyləri görə-görə gəlmişik. Son 10-15 ildə. Xəzər rayonu Mərdəkan qəsəbəsinin ərazisidir. Çəkilişi aparır və faktı göstərir Fərhad Əsgərov. Azərbaycan Yazıçılar Birliyinin üzvü, Azərbaycan Jurnalistlər Birliyinin üzvüyəm. Faktı vermək bizdən, tədbir görmək isə əlaqədar təşkilatlardan. Görək nə tədbir görəcəklər. Nəyə görə bu ağacları bugünə qoyublar? Kim qoyub bu ağacları bugünə? Kim icazə verib? Özü Mərdəkan qəsəbəsinin mərkəzidir. Xəzər rayonunun mərkəz qəsəbələrindən biri. İcra hakimiyyətindən təxminən 100 metr, 150 metr aralıda yerləşir bura. Məhkəmədən 50 metr aralıda yerləşir. Yəqin ki, buranı götürüblər, nəsə bir obyekt edəcəklər. İndi az müddətdən sonra yəqin ki, bunlar da kəsirlər. İndi görək, nə tədbir görüləcək. Bax belə, bugün mart ayının 7-si, səhər təxminən saat 7-dir. 2021-ci il. Bu qədər.